Salam, hər vaxtınız xeyir olsun. Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Lutuqulinin adamları Rusiyada tanınmış avtoriteti güllələdi. Bayılda köçkün ailələri aksiya keçirdi. Vüsailə Mahir qızı yeni açılmış agentliyindən danışdı. Bu aralar kriminal avtoriteti Lotuqulunun başı bəlalardan açılmır. Belə ki, Lotuqulu Rusiyada yeni müharibəyə başlayıb. Nijni-Vartovsk bazarına nəzarət uğrunda kriminal qruplaşmalar arasındakı mübarizədə hətta bir kriminal avtoritet də yaralanıb. Rusiya kütləvi informasiya vasitələrinə istinadə xəbər verilir ki, Nijni-Vartovskda bazarları ələ keçirməyə çalışan azərbaycanlı qanuni oğru Nadir Səlifov yerli avtoritetlərlə məsələlərini həll etmək üçün şəhərə nümayəndəsini göndərib. Lotuquli ilk növbədə Sibir Balaqanı yarmarkasına və mərkəzi bazarın bir hissəsinə iddialı olub. Ancaq danışıqlar uğursuzluqla nəticələnib və yerli kriminal avtoritetlərdən biri yaralanıb. Daha sonra milis əməkdaşları xüsusi təyinatlı çevik dəstə ilə birlikdə hadisəni törədənləri yaxalayıblar. Şübhəlilərdən ikisi Kaspiyskdə, biri isə Moskvada tutulub. Onlar hazırda Nijni-Vartovsk şəhərinə aparılıblar. Cinayətkarlara qarşı adam öldürməyə cəhd maddəsi üzrə cinayət işi açılıb. Prezident İlham Əliyevin imzasını saxtalaşdıran deputat köməkçisi saxlanılıb. Rusiya mətbuatına istinadən xəbər verilir ki, Beytullah Cavadov məmur postlarının satışına Dağıstan parlamentinin deputatı Leyla Kərimovanın köməkçisi olduqdan sonra başlayıb. Qurbanlarını əlindəki imkanları inandırmaq üçün onlara Respublikanın birinci şəxsləri ilə fotoşəkillərini, Azərbaycan və Rusiya prezidentlərinin saxta fəxri fərmanlarını, adlı saatlarını göstərib. Dələduz Cavadov təhsil nazirinin müavini vəzifəsi üçün 4 milyon rubl, rayon başçısı vəzifəsi üçün 2-3 milyon, baş nazir vəzifəsi üçünsə cəmi 5 milyon rubl istəyib. Cavadov fevralın 11-də tutulub və onun barəsində Rusiya Federasiyası Cinayət Məcəlləsinin 91-ci maddəsi üzrə cinayət işi başlanıb. Polis dələduzun əməllərindən zərər çəkənləri hüquq mühafizə orqanlarına müraciət etməyə çağırıb. Azərbaycanda yeni xəbər agentliyi fəaliyyətə başlayır. Online News Agency ona adlandırılacaq agentlik artıq dövlət qeydiyyatından da keçib. Agentliyin təsisçisi keçmiş APA Holdingin rəhbəri Vüsailə Mahir qızıdır. Azərbaycanda yeni xəbər agentliyi fəaliyyətə başlayır. Online News Agency adlandırılacaq agentlik artıq dövlət qeydiyyatından keçib. Agentliyin təsisçisi Vüsailə Mahir qızı müsahibə verərək bildirib ki, yeni yaradılacaq xəbər agentliyi bir neçə dildə fəaliyyət göstərəcək və agentliyin video xidməti də olacaq. O bildirib ki, yeni agentlik əvvəlkindən fərqlənəcək. Prioritet kimi isə ölkənin xarici siyasətinin və Qarabağ probleminin təbliği olacaq. Yeni agentliyin yaxın vaxtlarda fəaliyyətə başlayacağı gözlənsə də, dəqiq tarix barədə məlumat yoxdur. Biz bir yeni xəbər agentliyi, daha doğrusu məsuliyyətli cəmiyyət qeydiyyatı keçirtmişik. Bu online news agency, yəni ona belə deyə qısa AVV da bir xəbər agentliyi olacaq. Hələ düzdür, biz bunu qeydiyyatdan keçirtmişik, amma hələ ki fəaliyyətimizə başlamamışıq. Fəaliyyətə başlamaq üçün hazırlıqlar gedir. Agentliyin 6 dildə olması nəzərdə tutulub. Azərbaycan, Rus, İngiliz, Fransız, Ərəb və Erməni dillərində fəaliyyət göstərməsi nəzərdə tutulub. Biz biraz tamamilə yeni, fərqli bir fəaliyyətə başlamaq istəyirik. Bu dəfə daha çox sosial mediaya yönəlik, daha çox yeni, modern, belə deyək, agentliklər, agentliyi yeniləmək və modernləşdirmək istəyirik. Yeni, tamamilə yeni redaksiyalar fəaliyyət göstərəcək agentliyin içərisində belə nəzərdə tutulub. Eyni zamanda Lentaz portalda fəaliyyətini bərpa edəcək, Lentaz və Kulisas portallarda fəaliyyətlərini bərpa edəcək, bu gözlənilir. Xatırladaq ki, dünən fevralın 14-də Vüsailə Mahir qızı APA-nın bazasında yeni agentliyin yaradılması haqda xəbərlərə münasibət bildirərkən demişdi ki, APA Holding media yox, digər sahələrdə fəaliyyətini davam etdirsə də, yeni agentlik yaradılması haqda xəbərlər həqiqətə uyğun deyil. Ölkədə media sahəsində maraqlı proseslər gedir. Bəzi media qurumlarına cinayət işi açılır, bəziləri yeni adla açılır, bəziləri də yenidən fəaliyyətə başlayacağına ümid edərək açılmalarını gözləyir. ANS kimi, bəs bu mümkün olacaq mı? ANS Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayev açıqlamasında bildirib ki, telekanalın bərpası məsələsi hər zaman gündəmdə olub. Stat
Biz bu istəyimizdən heç zaman keçməmişik, dəfələrlə bəyan etmişik ki, biz bu dövlətin əskəriyik, nə zaman istəsələr xidmətə hazırıq. ANS Azərbaycan xalqına şərəflə xidmət edib. Vahid Mustafayev bildirib ki, ANS-in bu gün də yeri görünür, dəfələrlə kanalın yenidən açılması üçün müraciətlər ediblər. Amma kanalın açılması haqqında qərar vermək onların işi deyil. ANS-in başqa adla qayıdışının mümkünlüyünə gəlincə Vahid Mustafayev deyib ki, belə bir niyyətləri yoxdur. ANS Azərbaycanın müstəqilliyindən 8 ay böyükdür və Sovetlər imperiyasının zəncirlərini qıran ilk televiziya olub. ANS-in şərəfli tarixi var, ondan imtina etmək imkansızdır. ANS Azərbaycana lazımdır, deyə Vahid Mustafayev bildirib. Tərəf info saytı isə cinayət işi açılan saytlardan biridir. Saytın baş redaktoru Nurəddin İsmayılov dünən yenidən Gəncə və Mingəçevir olaylarına görə məhkəmə qarşısına çıxarılıb. Qarabağ müharibəsi iştirakçısı Bozqurt batalyonunun komandiri Nurəddin İsmayılov dövlət əleyhinə çağırışlar ittihamı ilə məhkəmə qarşısına çıxarılıb. O, baş redaktor olduğu Tərəf info saytında 2018-ci ilin iyununda dərc olmuş iki yazıya görə ittiham olunur. Fevralın 14-də Bakı Ağır Cinayətlər Məhkəməsinə hakim Zeynal Ağayevin sədrliyi ilə keçirilən prosesdə prokuror ittiham aktını elan edib. Məlum olub ki, saytda Mingəçevir elektrik stansiyasına baş vermiş qəza və Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevin güllələnməsi haqqında iki yazıya görə Nurəddin İsmayılova dövlət əleyhinə çağırışlar, vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı ittihamları irəli sürülüb. İttihama münasibət bildirən Nurəddin İsmayılov özünü təqsirli bilməyib. O bildirib ki, rəhbərlik etdiyi saytdakı materialların heç birində dövlətə qarşı çağırış yoxdur. Daha sonra məhkəmədə şahidlər dindirilib Ülfan Dadaşov və həyat yoldaşı Rahilə Məmmədova. Onlar iddia ediblər ki, Tərəf info saytındakı yazılardan təşviş keçiriblər, ona görə də prokurorluğa müraciət ediblər. Ülfən Dadaşov məhkəmədə şahidin andı mətnini oxuya bilməyib. O, vəkilin suallarını cavablandırarkən nəyi oxuduğunu və nədən sarsıldığını da izah edə bilməyib. Məhkəmə prosesi fevralın 18-nə qədər təxirə salınıb. Dünən məhkəmə dövrü, mən deyərdim ki, bəlkə də orada sirk idi. İki nəfəri getirdilər şahid kimi, şahid deyənlər, güya bunlar o yazıları oxuyublar və elə təlaşlanıblar ki, o dayara durublar, da dayanmayıblar, qaçıb gəliblər, baş prokuroru olaraq şahid ediblər ki, bizim dövlətə qarşı yalan iftira yazılır, bu yalana görə bunlar təlaşlanıblar. Amma çox belə gülməli bir şey idi ki, biri vəbşi Azərbaycanda oxuya bilmirdi, Azərbaycanda oxuya bilmirdi. Arvad da deyirdi ki, arvadım təhsillidir, orta təhsillidir. Arvad da deyirdi ki, 6-7 sinif oxumuşam, onda da demədi nə oxuyub, oxumayıb. Yəni, belə də baxsız, intellekt səviyyəsi sıfır olan bir adamlar yalan bəla yolunda idi ki, yalan bunlar üzrə quran adamlar da örgəyə, sonuçta bu uşaqları, sonuçta biz örgədə idi də fərid örgədə bilməyib. Mənim bu yazımda məmur oliqarx, daha doğrusu cinayətkar, mən səxsən onu cinayətkar sayıram. Etibar Pirverdiyevin, Etibar Pirverdiyev. Azərbaycanın başına getirdiyi oyunlar. Mingəçevir hadisəsi, niyə o baş verib, niyə Azərbaycanın elektrik şəbəkəsi bir dənə sumu Mingəçevirə bağlı olmalı idi, niyə onun əvəz edicisi heç nə olmayıb. Eyni bir situasiyada birdən-birə gəldi, bu qədər vaxtda heç nə olmamışdı, gəldi Azərbaycanın ikinci şəhəri olan Gəncədə Elmar Vəliyevə güllə atıldı. Sizcə onlar o hadisələr bir-birindən bağlı hadisələr idi mi? Mən... Yoxsa sadəcə olaraq təsadüfən eyni, belə deyək, biz, vaxta dəq gəlmiş iki... Bir söz, belə təsadüfləri mən əslində qalsa inanmıram. Elə təsadüflər olmur. Güllə atılır və birdən-birə ortaya Allahu Əkbər deyənlər, bir görsədənlər çıxır. Və orada ən maraqlısı mənədir, indi məhkəməyə verənlər də, orada o İran şeyinin qız danışır, Kəbutəz neydi adı, o cür video görüşü, baxdınızsınız ona, o video görüntülərdən, onun onda biri məndə olsaydı, gecə ilə məni götürüb aparardılar və bu qızı tuturlar, yarım saatdan sonra da buraxırlar. Valla mən öldürməmişəm, mən patladmamışam. Dünən anlaşdım da, dedim, valla mən öldürməmişəm, doğru mən sübut edə bilərəm ki, burada olmuşam. Bayıl Yamacı sürüşmə zonasında yaşayan 27 məcburi köçkün ailəsi aksiya keçirib. Aksiyanın səbəbləri sujetdə.
Bayıl yamacı sürüşmə zonasında yaşayan 27 məcburi köçkün ailəsi aksiya keçirib. Sakinləri narahat edən isə ötən həftə onlara Səbaya rayon icra hakimiyyətindən verilən məlumatdır. Belə ki, onlara bildirilib ki, sürüşmə zonasında yaşayan köçkün ailələrinə qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Qobudan ev verəcək. Bu isə onların narazılığına səbəb olub. Sakinlərin dediyinə görə Səbayanın icra başçısı Vüqar Zeynalov söyləyib ki, onların evlərindən tam köçürülməsi planlaşdırılır. Onların sözlərinə görə evlərində heç bir çat yoxdur, sadəcə onları o ərazidən köçürmək istəyirlər. Fevralın 14-də Bayılda sürüşmə zonasında köçkün ailələrindən 4 nəfərlik nümayəndə heyəti Səbaya rayon icra hakimiyyətinə yollanıb. Onların tələbi icra başçısı Vüqar Zeynalovla görüşmək olub. İcra hakimiyyətində onlara bildirilib ki, məsələ tam onların nəzarətində deyil. Yalan vədlərdən bezən sakinlər yuxarı orqanların önündə aksiya keçirəcəklərini bildirəndən sonra onlara heç yana getməmələri və lazımi instansiyalara icra hakimiyyətinin özünün məlumat verəcəyini bildiriblər. İcra başçısı söz verib ki, lazımi köməkliyin edilməsinə çalışacaq. Sakinlərin şikayətləri ilə bağlı Səbaya rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Məsələ ilə bağlı icra hakimiyyətindən bildirdilər ki, şikayətlər araşdırılır, müvafiq tədbirlər görüləcək. 40 50 ildir Bakı şəhərində yaşayıram. Bax burada bu zadda. Hər bir gedin baxın, orada bir dənə nə sürüşmə var, nə öylərimiz cırılıb, heç bir şey yoxdur. Burada hamı qaçqın, yarı qaçqındır. Onun şəhidi var, onun qocası var, onun əlili var. Onunla da belə içində də mən. Mən 36-37 il neftdə işləmişəm. Hər bir sahədə işləmişəm. İndi güzulumla məni kimi də bütün millət, qara millətik ötüşmüşük. Küməmizdə cırıq yox. Sürüşmə yox. Sürüşmə adından bizi nə səbəbə çıxardırlar? Mən niyə mən seçməlidir? Arazdan adı birində orada qoyub gəlmişik evlərimizi. Onun dəyərini kim verəcək? Mən elə keymişəm də. Sən mənə köməyin yoxdursa, mənim evimi niyə dağıdırsan? Oturmuşam da elə. Verirsən də hamını bir gözlə. Biz də Azərbaycan vətəndaşıyıq. Biz də buranın xalqın, millətin adamlarıyıq. Bizi niyə seçməlidir? Bazar qiymətinin köçürürsə, bazar qiymətinin cəmatı pulunu versin. Versin köçürsün, mən qanı eləyəcək, birinci köçmürəm. Mən evimdə oturmuşam. Hər şey mənə qanıdır. Qazım yox, işığım yox, suyum yox, oturmuşam. Amma yenə də köçürürsə, bazar qiymətini mənim pulumu versin. 2500-dən verir. Mal verməsə, bu günə kimi, hansısa, burada yaşayan qaçqınların hansısa, əgər bir köplük, pul veribsə, pul xərcləyibsə, bu gün dövlət bizi öz evimizdən çıxarda bilər. Bizə ev verir, yer ayırıb, qobuda, nə bilim, orada burada tikilən evlərdən. Məcburi köçkünlər üçün ayrılan evlərdən sizə deyir. Mən ofşitəldə yaşayıram, mən dövlətin yerində yaşayıram ki, məni çıxardır evimdən. Belə hörmətsizlik, belə... Tələbiniz nədir bəs? Bizim tələbimiz Mehriban xanımdan, İlham Əliyev cənablarından bizə kömək olsunlar. Bizim şikayətimizə baxılsınlar ki, bizdən maraqlansınlar. Köçmək istəmirik. Dünən birinci vitse-prezident Gəncədə səfərdə olub, İmamzadəni ziyarət edib. Birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva fevralın 14-də Gəncədə İmamzadə dini kompleksini ziyarət ediblər. Mehriban Əliyeva və Leyla Əliyevaya Qurani Kərim hədiyyə edilib. Birinci vitse-prezident Mehriban Əliyeva burada ziyarətə gələnlərlə görüşüb. Qeyd edək ki, fevralın 14-də İmamzadə kompleksində Azərbaycanın birinci vitse-prezidentinin adından ehsan süfrəsi verilib. Daha sonra Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva Gəncədəki uşaq evinə baş çəkiblər. Mehriban Əliyeva uşaq evindəki şəraitlə tanış olub, müəssisənin az yaşlı sakinləri ilə görüşüb. Balacalarla səmimi söhbət edən birinci vitse-prezident onların uşaq evindəki yaşayışı təhsili ilə maraqlanıb və tövsiyələrini verib. Pensiya xidmət Talib Bağırovun aclıq etməsi barədə yayılan xəbərlərlə bağlı açıqlama verib. Açıqlamada qeyd edilir ki, məhbus Talib Bağırovun həyat yoldaşı Leyla İsmailzadə bəzi informasiya saytlarında müsahibə verərək həbsxanada cəza çəkən Talib Bağırova qarşı müəssisə əməkdaşları tərəfindən təzyiqləri olması, vəkili ilə görüşə, telefon danışıqlarına icazə verilməməsi və bu səbəbdən onun uzun müddətdir ki, aclıq etməsi barədə həqiqətə uyğun olmayan fikirlər səsləndirib. Pensiyer xidmət Talib Bağırovun aclıq etməsi barədə yayılan xəbərlərlə bağlı açıqlama verib. Pensiyer xidmət bildirib ki, həbsxana rəisi Avtandil Ağayev tərəfindən 12 fevral 2019-cu il tarixində Talib Bağırovun atası Kamil Bağırov və həyat yoldaşı Leyla İsmailzadə qəbul edilib.
Qəbul zamanı onlarla hər tərəfli izah edici söhbətlər aparılıb, narahatçılığa heç bir əsas olmadığı diqqətə çatdırılıb və qeyd olunub ki, Talib Bağırova qarşı heç bir hüquqi zidd hərəkətə yol verilməyib. Vəkili və qohumları ilə görüşə, habelə telefon danışıqlarına lazımi şərait yaradılıb. Lakin Talib Bağırov onunla görüşə gəlmiş vəkil Bəhruz Bayramovla görüşdən, eləcə də nəzərdə tutulmuş müddətlərdə təqdim edilən telefon danışıqlarından imtina edib. Müəssisə rəisi onu intizama dəvət edərək vəkilləri və qohumları ilə görüşə, telefon danışıqlarına şərait yaradıldığını və hansı səbəbdən bu hüquqlarının imtina etdiyini soruşduqda, mən gündəmdə qalmaq istəyirəm, bu mənim bir şansımdır, deyə Talib Bağırov cavab verib, üzünü qohumlarına tutaraq, gedin hər kəsə bildirin ki, mən aclıq edirəm, deyib. Xatırladaq ki, bütün bu informasiyaları Pentensiyar xidmət yayıb. Həftənin başı da, ayağı da Qarabağa gedib, Qarabağda yaradılmış qondarma rejimin prezidenti Bako Sakayanla tez-tez görüşən Paşinyan birdən-birə nə baş verdisə, artıq Sakayanın istefasını tələb edir. Ermənistanın Jamanak qəzetinə istinadən xəbər verilir ki, Nikol Paşinyan hakimiyyəti qondarma rejimin prezidenti Bako Sakyanın istefasını istəyir. Qondarma quruluşda prezident və parlament seçkilərinin 2020-ci ilin mart ayında olacağını nəzərə alaraq Yerevan istefanın may ayına kimi gerçəkləşməsini istəyir. Bu halda yeni lider növbəti il üçün parlament seçkilərinə də hazır ola bilər. Xatırladaq ki, Ermənistan hakimiyyəti separatçıların lider rolunda keçmiş baş nazir Ara Arutunyanı görür. Bax belə, bu saatlıq və bugünlük bizdən bu qədər. Hələlik!